Bura Ağdam Ağdere yolunun üstü Kızılı Kəngərlisidir. Bax bu fiqurlar elə o vaxtdan qalıbdır. Kızılı Kəngərlisində qızıl kimi xurma var. Ağdərə yoludur. Biraz yuxarıdan Kolan dərəsinə yol dönür. Bu da bizim Şahbulaq kariyeri. Sağ müəllim, o yol yoxdur elə. Əvvəl var idi. Çığır kimi yol, elə belə maşın yol. Yox, elə maşın kimi elə belə düzəlmiş. Maşın yol olmuyor. Bu bizim kəndimizin qəbir sarnığıdır. Çoxlu sayda qəbiri dağıdıblar. Ama köhne kabirler. Sökülmüşler de var. Köhne kabirler yerindedir. Allah hamısına rahmet eylesin. Ama bazı kabir sandıklarda Allah hamısına rahmet eylesin. Kazıp çıkar. Ben öz evimizin kabağında ahırıncı defa 28 yıl bundan evvel olmuştum. Ev ne gündedir. Hayat ne gündedir. Bak böyle bir vəziyyətdir. Ama yine qrup yaradacağız. Esas bize bir torpaq lazım idi. Başka iş ne? Bir tane bir torpaq. Bu günleri ayın demeli 27'si noyabr. Düz yaralanıp çıktığım günden 28 yıl bir aydan artık vaxt geçir. Kendimiz şükürler olsun bugüne. Kendimize kaydırıq. Kendimize kaydıracağız. Allah askerlerimizi korusun. Allah ordumuzu var eylesin. Bak indi Qarabağ bizimdir. İndi Qarabağ Azerbaycandır. Bura bizim kendimizin ayağa bak Qaraqaya olan hissəsidir. Yuxarıda Ümbətalı kişinin eviydi. Görüm. Bu tərəfdə Fərrux dağıdır. Fərrux dağı və Fərrux kəndi. Və Fərrux dağı, Fərrux kəndi. Bir balaca sola Yeddi Xırman deyilən yer idi. O tərəf Xıdırlı kəndi idi, Çullu. Bu taraf Xasın Dörbənd. Şerefsizler burada. Bura bizim məktəbimizdir. 10 il buranı oxumuşaq. 10 il. Bu taraf hansı ki yandırıblar. Şerefsizler. Bura bizim kitabxanaydı. Bura bizim idman meydançamızıydı. Burada yüce nesil tikiblər bunlar. Bu məktəbdə Respublikanın tanınmış şəxsiyyətləri oxuyub. Hal-hazır ki, icra başçımız Vaqif Həsənov bu məktəbi qutarıb. Yandırıb çıxıblar. Ama yenə deyirəm, bizə buranın torpağı lazımdır. Başqa işinə lazım deyildi. Mən isə bax o görünən hündürlükdə 92-ci ilin oktyabr ayında ağır yaralanmışam. Dəniz səviyyəsindən 1215 metr hündürlükdə idi. Həmin yerdir, yaralandığım yer.
Allah sesine kuvvet versin kardeş. Yaşa. Sağ ol, sağ yüreğim kurban. Ay kanım. Alamay cennet hayat dönse yay. Yat dalay çıkmaz balam kara. Yaşa kardeş, yaşa. Cennet kara. Güzel kara. Var ol, var ol, yaşa. Sağ ol, ay brat, sağ ol. Ha, göz ekşiler. Yaşa kardeş, yaşa. Dediğim kimi, burada benim iki acı hatıra yadımda, yaddaşımdadır. Azerbaycan'ın milli kahramanı, Azerbaycan'ın milli kahramanı Şirin Mirzayev'in maşını bak burada miniye düşmüştü. Merminin dalgası maşını harisa 5-6 metr kenara atmıştı. Bak bura. İkinci acı hatıra bizim kendin, Elagalı kendinin kahraman döyürtüsü Nurelem Şükürov. Bak burada şehit olurdu. Minamyot mermisinin dalgasını. Bak bu posta. 11 numaralı post deyilirdi. Daxili qoşun əskərləri burada. Onu görsə yaxşı tanıyarlar. Ermənilər burada abidə də qurublar. Təsəvvür edin. Bəlkə də bu böyle həmin oğazın qalıqlarıdır. Elədir ki var. Bu həmin oğazın qalıqlarıdır. Şirin Mirzayev'in oğazı. Allah rahmet eylesin. Azerbaycan'ın milli kahramanı. Aziz kardeşler, ben indi bu saat Ağdam rayonunun Elagalı kəndinin lap baş tarafındayım. Bura arka kabak tarafta Qaralar kəndidir. Sonradan salınmış yeni qaralar. Bunlar hamısı bizim ərazimiz olubdu. Durduğum bir yerde iki dənə acı xatirə yadımda qalıb. Bax, bu yerde heç sınmadı. Bax, bura bizim Şişdağ dediğimiz yerdir. Şişdağ, Məhərrəməkən. Heyf bu yerlerden. 28 ildir bu yerlerin həsrətindəyik. 28 bir iyidin ömrüdür. Bu yol. Bu bizim Qarxın arxı deyilirdi. Ha. Bu yol Sırxavəndə gedir. Yolsa gelir Sırxavəndə. Bu dikinti de o vaxt dikilmişdi. Burada da ermənilər özleri üçün bir abidə yaradıqlar. Abidə qoyuqlar. Şərəfsizlər. Bura ermən ayağı deyir. İnşallah burada tamamıyla yeniden qurma işleri gedəcək. Buranı əvvəlkindən də gözəl vəziyyətə salacaq. Bu bizim İsmail Bəyli üstünde. Bak o dağ. Həsən Küçək dağıdır. Leyli Xan dağı. Üzü Fərruq istiqamətine.